Bugün paytaxt küçələri yenidən dezinfeksiya edilib. Yaşayış binalarının həyətləri də virus əleyhinə dərmanlanıb. Son günlər ölkədə koronavirusa yoluxma sayında kəskin artım müşahidə olunur. Bununla bağlı səhər saatlarından Bakı Şəhər İcra Hakimiyyətinin kommunal xidmətinin əməkdaşları tərəfindən paytaxtın mərkəzi küçələri ilə yanaşı qəsəbə və yaşayış massivlərindəki küçələrində də dezinfeksiya işləri aparılıb. Dezinfeksiya işlərinə 2000-dən yuxarı əməkdaş və 40-dan yuxarı texnika cəlb olunmuşdur. Dezinfeksiya zamanı burada əsas küçə prospektlərlə yanaşı yaşayış binaların girişləri, liftləri, həyətyanı ərazilər, parklar da o cümlədən dezinfeksiya olunur. Dezinfeksiya işləri həyətlərdəki idman əyləncə qurğularında, məişət tullantılarının atıldığı konteyner meydançalarında davam etdirilib. Qeyd edək ki, iş həcminin çoxluğunu nəzərə alaraq, dezinfeksiya işləri 2 gün ərzində keçiriləcək. Qış aylarında yağıntıların başladığı zaman isə işlər lokal xarakterli olacaq. Elşad Bayramoğlu, Yunis Əhmədli, Aytan Qurbanova, ATV Xəbər.